gənc və istedadlı müğənni Tural Əzimov şov və media əhlini ətrafına toplayıb yeni klipinə təqdimat elədi. Allah hər birindən razı olsun ki, gəlib bax bu gözəl gecəmizdə mənə dəstək oldular. Sən mənim nəfəsimsən. Söhbət təbii ki, kimdən gedir? Bunu onlar da biləcəksin. Bu dünyada gərəyimsən, ümidimsən, köməyimsən, bax döyünən ürəyimsən, tək kəlməylə nəfəsimsən. Yeni ekran işində Tural Əzimov tamaşaçıları xəyanətsiz, əsl sevgiyə inanmağa çağırır. Həqiqi sevgidən, xəyanətsiz sevgidən, güvəncli sevgidən gedirdi. Bu dünyada gərəyimsən, ömürümsən, köməyimsən. Xanım elə zənn edir ki, yoldaşı ona xəyanət edir. Amma yoldaşının ona olan böyük sevgisindən idi ki, o xəstəliyin içində gizli saxlayırdı. Əslində həyatda həqiqi sevgilər var. Buna artıq qərar verdim, sən mənim həyat yoldaşımsan. Hər bir zaman sevdiklərinizə nəfəsimsən, həyat yoldaşımsan, gərəyimsən, güvəncimsən deyə müraciət etsinlər. Nəfəsimsən, gərəyimsən, sən Tanrıdan hədiyəmsən. Turalın nəfəsimsəni gələn qonaqlarında ürəyincə oldu. Tural, ürəkdən təbrik edirəm. Tural çox istedadlı bir oğlandı. Klipi də çox bəyəndim. Tural, səni təbrik edirəm. Xeyirli uğurlu olsun. İlk işidir. Əsl odur, uğurlu olsun, düşərli olsun. Mən həmişə onun uğurlarını yəni gözləyirdim. Nəhayət ki, bu günə düşdü. Təbrik edirəm. Allah xeyrin versin. Sən mənim nəfəsimsən. Çox gözəl sözlərdir. Və maraqlı klip idi. Turala bol-bol uğurlar arzu edirəm. İnşallah axırıncı yox, axarancı olsun. Səsi çox gözəldir. Xüsusi ifası var, fərqlənir, dayanmasın. Bu klipin arxasından bir neçə kliplər gəlsin. Dayım oğlum Tural Əzimov. Çox istəyirəm ki, layiqli yerlərdə olsun. Çünki o oxuyanda indiki şov biznes nümayəndələrini çoxları oxumurdu. Əlbəttə, hər zaman borcumuzdur ki, gənclərə dəstək olaq. Real həyatda görünən bir şeydə nəfəsim canım, qızıma deyirəm nəfəsim canım. Tural Əzimov, maladiyyət, çox gözəl işdir. Mən baxdım, kino sahəsinə daha yaxın olan bir klipdir. Klipin rejissoru Doktor Nicat Zeynalı idi. Aranjmançı Fərid İman qardaşıma təşəkkürümü bildirəm. Mənim özümə xoş gələn musiqi oldu, aranjman oldu, ifaçı və aktyorların oyunu mənə xoş gəldi. Tural, təbrik edirəm. Bundan da gözəl kliplər, bundan da gözəl mahnılar. Nəfəsimsən, mənimsən, bil ki yalnız sən mənimsən. Fərqli səs tembrinə sahib olan Tural Əzimovun yeni layihəsini onlar olaraq təbrik edirik. Ekskluzivlər dünyası onlara xoş gəldiniz. Ramal toyunun qapılarını medianın üzünə bağladı. Onlarda birazdan.